məclisə, sözlü məclisə. Səmən gətirmişik, gül gətirmişik. Bu şirin məclisə, duzlu məclisə, bülbülü mat qoyan dil gətirmişik. Baxsın sinəsindən sözü aşırır. Baxsın bu aləmə gözü aşırır. Yılsın məclisə, yüzü aşırır. Mizrab gətirmişik, tel gətirmişik. Aşıq nəsb eyləyən Azərbaycanı, bu gözəl diyarı, gözəl İranı, deyin bizim kimi bəxtəvər hanı, qəlbində ilhamdan sel gəlir. Həzrət Fatimə anamızın gözəl bir məkanın adını daşıyan bu gözəl səfərdə Azərbaycandan gətirdiyimiz qucaq dolu salamları sizə səfər edirik.